Bakıda bir grup şəxsin grup halında narkotik vasitə qəbul etməsi ilə bağlı görüntülər yayılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə həmin görüntülərlə bağlı araşdırma aparılıb. Həmin şəxslər polis əməkdaşları tərəfindən müəyyən olunaraq məsuliyyətə cəlb edilib. Bildirilib ki, sosial şəbəkədə yayılan görüntülərlə bağlı Nizami rayon polis idarəsinin 24-cü polis şöbəsinin əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə 1985-ci il təvəllüdlü Siyavuş Bayramovdan 2 kilogram 648 gram narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Onun barəsində Cinayət Məcəlləsinin 234.1-1 maddəsi ilə cinayət işi başlanılıb. Digər şəxslər 1981-ci il təvəllüdlü Rəsul Quliyev, 1983-cü il təvəllüdlü Elxan Məmmədov, 1976-cı il təvəllüdlü Rövşən Məmmədov barəsində isə İnzibati Xətalar Məcəlləsinin 206-cı maddəsi ilə toplanmış materiallar aidiyyatı üzrə rayon məhkəməsinə göndərilib.